Cənab Prezident, ilk növbədə müsahibəyə vaxt ayırdığınıza görə minnətdarlığımızı ifadə edirik və elə ilk sualım açılışını etdiyiniz bu səhiyyə ocağı ilə bağlı təəssüratlarınız haqqında olacaq. Necədir təəssüratlarınız? Təəssüratlar çox müsbətdir. Bu yeni tikilmiş xəstəxana bizim səhiyyə sahəsindəki fəaliyyətimizi əks etdirir. Bildiyiniz kimi son illərdə bir çox xəstəxanalar tikilib və onların da müəyyən standartları var. Həm memarlıq baxımından, həm avadanlıqlar da təchizat baxımından. Ona görə əminəm ki, bu xəstəxanada vətəndaşlara keyfiyyətli tibbi xidmət göstərəcək. Çünki bütün müasir avadanlıqlar burada quraşdırılıbdır. Bir də ki, xəstəxana eyni zamanda həkimlərin iş yeridir. Və burada 200-dən çox həkim və bütövlükdə 600-dən çox tibb işçisi çalışacaq. Və ona görə onların da iş şəraiti təbii ki, çox yani, müsbətə doğru dəyişir və əminəm ki, burada göstəriləcək tibbi xidmət vətəndaşların sağlamlığını təmin edəcək, bərpa edəcək və bu xəstəxananın inşası bir də onu göstərir ki, bu sahədəki fəaliyyətimiz ardıcıl şəkildə davam etdirilir və Abşeron rayonunda da müasir xəstəxana artıq fəaliyyət göstərir. Və bunun üstünlüyü eyni zamanda ondadır ki, bu vaxta qədər müxtəlif tip müəssisələri fərqli-fərqli yerlərdə məskunlaşmışdır. Amma indi burada bir yerdə həm xəstəxana, poliklinika, uşaq poliklinikası, doğum şöbəsi, təcili tibbi yardım şöbəsi, bütün şöbələr bir yerdə artıq fəaliyyət göstərəcək. İnsanların rahatlığı üçün də əlbəttə ki, bu çox önəmlidir. Cənab Prezident, sizin təşəbbüsünüzlə Azərbaycanın bütün bölgələrində bu tip xəstəxanalar, yəni ən müasir standartlara cavab verən xəstəxanalar tikilib. Bundan sonraki mərhələ barədə fikrinizi öyrənmək istəyirdik. Yəni bu proqram artıq bitib, yoxsa icrası davam etdiriləcək? Hesab edirəm ki, bütövlükdə artıq başa çatmaq üzrədir. Çünki ölkəmizin bütün bölgələrində xəstəxanalar fəaliyyət göstərir. Son 17 il ərzində 750-dən çox xəstəxana ya yenidən tikilib, ya da ki, əsaslı şəkildə təmir edilib və səhiyyə sistemimizin bu xəstəxana və tibb müəssisələri fondu demək olar ki, indi ən yüksək standartlara cavab verir. Bundan sonra, əlbəttə ki, ilk növbədə biz səhiyyə sisteminin təkmilləşməsi ilə bağlı əlavə addımlar atacağıq və tibbi xidmətin xüsusilə indiki dövrdə keyfiyyətini artırmaq üçün əlavə addımlar atılacaq və səhiyyə sisteminin maddi texniki bazasının yaradılması, müasirləşdirilməsi başlıca vəzifə idi. Və mən xatırlayıram, 2004-cü ildə prezident vəzifəsinə seçiləndən sonra bəyan etmişdim ki, biz qara qızılı insan kapitalına çevirməliyik. O vaxt sözün düzü bizim qara qızılımızın həcmi o qədər də böyük deyildi. Bakı-Tbilisi-Ceyhan neft kəməri hələ inşa edilməmişdir. Ancaq bütün bu işləri biz artıq proqnozlaşdıra bilirdik və bilirdik ki, bizi böyük neft hasilatı dövrü gözləyir. Ona görə insan kapitalına neftdən əldə edilən gəlirləri yönəltmək mənim başlıca vəzifəm idi. Və bütövlükdə dediyim kimi bu vəzifə artıq icra edildi. Bütün bölgələrdə ən müasir xəstəxanalar, poliklinikalar, diaqnostika mərkəzləri fəaliyyət göstərir və əgər biz buna nail olmasaydıq, son illərdə hər il 5 milyon insan tibbi müayinədən keçə bilməzdi. Bu da hesab edirəm ki, böyük nailiyyətdir, çünki mən bəlkə də 100-dən çox, bəlkə də çox, indi hamısını xatırlamıram, xəstəxananın tibb müəssisəsinin açılışında olarkən dəfələrlə bir məsələyə vətəndaşların diqqətini cəlb edirdim ki, mütləq hər bir insan ildə bir dəfə müayinədən keçməlidir. Artıq bunu demirəm, buna ehtiyac yoxdur, çünki bu həll olundu və artıq bir neçə ildir ki, kütləvi sürətdə müayinədən keçmə prosesi gedir. Yenə də deyirəm, dövlət hesabına 5 milyon insanın ölkə əhalisinin yarısını tibbi müayinədən keçirmək böyük təşkilatçılıq tələb edir və maliyyə resursları tələb edir.
Ve Azərbaycan nadir ölkələrdəndir ki, bu təşəbbüsü həm irəli sürüb, həm də bunu reallaşdırıb. Eyni zamanda biz indi bildiyiniz kimi icbari tibbi sığorta sisteminə keçmişik. Bu keçid də mərhələli yollarla həll olunub. Pilot layihələrin icrası bizə ilkin məlumatlar verib və məlumatlar da çox müsbət idi. Həm tibbi xidmətin keyfiyyəti artdı, 3 şəhərdə ki, pilot layihələrlə əhatə olunmuşdur. Eyni zamanda vətəndaşların məmnunluğu yüksək səviyyədə idi. Ona görə biz artıq bu sistemə də keçmişik və əgər müasir xəstəxana fondu olmasaydı, buna keçmək mümkün olmazdı. Yəni, hər şeyi ardıcılıqla biz edirik və artıq yəqin ki, gələn 1-2 il ərzində böyük xəstəxanaların tikintisinə artıq son qoyulacaq və daha çox səhiyyə sisteminin təkmilləşməsi, müasirləşdirilməsi istiqamətində addımlar atılacaqdır. Cənab Prezident, yəqin ki, bu xəstəxananın açılışının məhz pandemiya dövründə edilməsinin də bir xüsusi əhəmiyyəti var. Yəni, qlobal pandemiya bir ildən artıqdır ki, davam edir. İndiyə qədər Azərbaycanda bu virusla mübarizədə görülən işləri necə qiymətləndirirsiniz? Bəli, əlbəttə, pandemiya dövrünə bu xəstəxananın təsadüf edilməsi əlamətdar hadisədir. Amma təbii ki, bu xəstəxananın tikintisi pandemiya qədər başlamışdır. Və biz bu xəstəxanaların tikilməsi ilə özümüzü mümkün olan sürprizlərdən sığortalamalıydıq. Çünki heç kimin ağlına gələ bilməzdi ki, pandemiya baş verəcək. Ancaq başqa hansısa xoşa gəlməz hadisələr baş verə bilərdi. Ona görə bizim xəstəxana fondu buna hazır olmalıydı. Və pandemiya ilə mübarizədə Azərbaycan ilk günlərdən qabaqlayıcı tədbirlər görərək, hesab edirəm ki, istədiyinə nail oldu ölkə olaraq və biz vəziyyəti bütün dövrlərdə, yəni bu bir il ərzində nəzarətdə saxlamağa bacarmışıq. Burada əlbəttə ki, yeni laboratoriyaların ölkəyə gətirilməsi xüsusi rol oynamışdır. Çünki pandemiya qədər bizdə cəmi 8 laboratoriya var idi və cəmi 1000 test gündə keçirilə bilərdi. Hal-hazırda onların sayı 42-dir. Və 20 min test keçirilə bilər və bunu biz keçiririk və bütövlükdə 2 milyon 400 min test keçirilib. Yəni, bu çox böyük rəqəmdir. Eyni zamanda pandemiya dövründə ilk günlərdən modul tipli xəstəxanaların ölkəyə gətirilməsi ilə məşğul olmağa başlamışdıq və hesab edirəm ki, burada da liderlik göstərdik, çünki bizdən sonra bir çox ölkələr oxşar addımlar atmışdır. Ancaq istehsalçılar artıq çatdıra bilmirdilər. Biz isə 13 modul tipli xəstəxananı Azərbaycana gətirdik, quraşdırdıq və bizdə indi xəstəxana fondu tam imkan verir ki, xəstəliklə bağlı bütün məsələlər həll olunsun və həm palatalar, həm reanimasiya palataları kifayət qədərdir. Və bunun nəticəsidir ki, son həftələr ərzində eyni zamanda dövlət siyasətinin nəticəsidir ki, müsbət dinamika müşahidə olunur. Sağlanların sayı, xəstələnlərin sayından xeyli çoxdur. Və vaksinasiya başladığı üçün hesab edirəm ki, bu sahədə daha da uğurlu addımlar atılacaq. Məhz buna görə indi biz yumşalma mərhələsinə qədəm qoymuşuq və il ərzində yax biz yumşaldırdıq, yax rejimi sərtləşdirirdik, vəziyyətə uyğun şəkildə addımlar atırdıq, insanların sağlamlığını qoruyaq, eyni zamanda yəni insanlar üçün lazım olmayan halda əlavə çətinliklər yaratmayaq. Yəni daim biz bu məsələyə çox həssaslıqla yanaşmışıq ki, bu iki vacib məsələni həll edək. İnsanların sağlamlığı və onların rahatlığı və necə deyərlər, mənəvi belə durumu. Cənab Prezident, biz həm də Azərbaycanda bu prevensiv eyni zamanda mübarizə tədbirlərinin beynəlxalq səviyyədə çox yüksək qiymətləndirildiyinin şahidi olmuşuq. Müxtəlif aparıcı beynəlxalq qurumlar bu arada öz fikirlərini ifadə ediblər. Hətta mübarizədə Azərbaycan modeli ifadəsindən də bəzi hallarda istifadə olunurdu. Bu haqda fikirləriniz? Bəli, bu bizi əlbəttə çox sevindirir. Biz əlbəttə çox məmnunuz ki, beynəlxalq təşkilatlar Azərbaycanın fəaliyyətini yüksək qiymətləndirirlər.
Ancaq əsas vəzifəmiz ondan ibarət idi ki, xalqımızı, vətəndaşlarımızı qoruyaq. Çünki pandemiyanın ilk günlərindən bəlli deyildi ki, bu xəstəliyin hansı təhlükələri ola bilər, yaxud da ki, hansı fəsadları ola bilər. Və bugün də tam axara qədər belə tədqiqatlar aparılmıyıb. Ona görə biz ilk günlərdən bu adımları ataraq və eyni zamanda Ümumdünya Səhiyyə Təşkilatı ilə təmaslar quraraq maksimum bu sahədə səmərəli iş aparmaq üçün çalışmışıq. Və Ümumdünya Səhiyyə Təşkilatı, qeyd etdiyiniz kimi, Azərbaycan modeli haqqında artıq danışır və görülən işlərə yüksək qiymət verir və bir neçə dəfə Azərbaycanı nümunəvi ölkə kimi təqdim etmişdir. Eyni zamanda bu yaxınlarda mənə verilən məlumata görə dünyanın aparıcı rəy sorğusu şirkəti olan Gallup, o da deməli təhlil rəy sorğusu aparıb Azərbaycan vətəndaşların arasında və vətəndaşların 86%-i dövlətin bu sahədəki fəaliyyətini yüksək qiymətləndirir və bu göstəriciyə görə Azərbaycan dünyada 4-cü yerdədir. Yəni, həm beynəlxalq təşkilatlar, bu sahədə aparıcı təşkilat olan Ümumdünya Səhiyyə Təşkilatı, həm ölkə əhalisi bizim fəaliyyətimizi yüksək qiymətləndirir və bu özlüyündə bir göstəricidir. Onu göstərir ki, biz düzgün yoldayıq və hər zaman vətəndaşlara həqiqəti demişdik. Hər zaman vətəndaşlara problem yarada biləcək hansısa məhdudiyyətlər haqqında danışanda deyirdik ki, bu zəruridir, bu labuddur, bunu biz etməsək, böyük problemlərlə üzləşə bilərik. Bizim səhiyyə sistemimiz bu artan xəstələrin müalicəsi ilə bağlı öz resurslarını səfərbər edə bilməyəcək. Və şadam ki, vətəndaşlar tərəfindən də bütün bizim çağırışlarımız anlayışla qarşılandı və nəticə itibarilə həm dövlət siyasəti, həm vətəndaşların artan məsuliyyəti imkan verdi ki, bugün vəziyyət nəzarət altındadır. Biz həm də xarici ölkələrə Azərbaycan yardımının da şahidi olmuşduq bu müddət ərzində. Doğrudur. Biz bunu bir məsuliyyətli ölkə kimi özümüzə borc bildik. Xüsusilə Azərbaycan qoşulmama hərəkatına sədrlik edən bir ölkə kimi mütləq bunu etməli idi. Bir çox ölkələrin maddi vəziyyəti, xüsusilə indiki dövrdə çox aşağıdır. Bir çox ölkələr vətəndaşların gündəlik tələbatlarını ödəyə bilmirlər. Belə olan halda biz hesab edirdik ki, mütləq imkan daxilində bu yardımı etməliyik. Və beləliklə 30-dan çox ölkəyə bu dövr ərzində maliyyə və humanitar yardım göstərilmişdir. Eyni zamanda beynəlxalq təşkilatlara, o cümlədən Ümumdünya Səhiyyə Təşkilatına 10 milyon dollar məbləğində könüllü ianə verilmişdir. Onun 5 milyonu onların ümumi pandemiya ilə bağlı tədbirlərinə istiqamətləndirilmişdir. 5 milyonu isə xüsusilə kasıb olan qoşulmama hərəkatının üzv ölkələrin deməli yardımına istiqamətləndirilmişdir. Və bundan əlavə biz beynəlxalq müstəvidə zirvə görüşlərinin keçirilməsini də təşəbbüskar olmuşuq. Həm Türk Şurasının, həm qoşulmama hərəkatının iki zirvə görüşü COVID-19-a həsr edilmişdir. Onların da çox müsbət nəticələri olmuşdur. Çünki birinci belə bir təşəbbüs idi. Bunu da biz irəli sürdük. Hər iki qurumun sədri kimi. Və ondan sonra artıq qoşulmama hərəkatının üzvlərinin dəstəyi ilə BMT Baş Assambleyasının xüsusi sessiyasını keçirdik. Bu da o qədər də asan deyildi. Çünki Baş Assambleyanın xüsusi sessiyasını keçirmək üçün bir çox amillər lazımdır. Deyə bilərəm ki, bəzi ölkələr buna açıq etiraz etməsələr də o qədər də buna maraqlı deyildi. Çünki bəziləri hesab edirdi ki, belə bir təşəbbüs ancaq necə deyərlər, böyük ölkələrə məxsus olmalıdır və belə bir təşəbbüs yəqin ki, onların fikirlərinə görə gərək daha əvvəl razılaşdırılaydı. Biz isə onu yəni
öz təşəbbüsümüz kimi irəli sürdük və bildiyiniz kimi hətta Ermənistan buna qarşı çıxmışdır. O da böyük təəccüb doğururdu. Yəni Azərbaycanda fobiya Ermənistanda nə qədər böyük olduğunu bir daha Ermənistan bütün dünyaya göstərdi və bu müharibədən əvvəl olan hadisə idi. Və BMT Baş Assambleyasının xüsusi sessiyasında mən qoşulma hərəkatının sədri kimi çıxış edərkən bütün ölkələri həmrəyliyə çağırmışdı ki, bu bəlaya qarşı mübarizədə biz səylərimizi birləşdirməliyik. Burada hansısa bir tərəfli addımlar atılmamalıdır. Zəngin ölkələr məsuliyyət göstərməlidirlər. Peyvənd bütün ölkələrin xalqlarına çatmalıdır. Hətta demişdim ki, kasıb olan ölkələrin vətəndaşları üçün zəngin olan ölkələr o peyvəndi alıb onlara ötürsünlər. Şirkətlərə də çağırışlar etmişdim ki, onlar da bu sahədə qazanc dalınca qaçmasınlar, yəni məsuliyyətli olsunlar. Və prinsipcə mənim bu çağırışlarımı bir çox ölkələr dəstəklədi, amma əfsuslar olsun ki, real həyat tam başqa mənzərə bizə nümayiş etdirir və burada sözlə əməl arasında böyük bir fərqi görürük. Siz vaksinlərin ədalətli bölgüsünə toxundunuz, bir məsələ də fikrinizi öyrənmək istəyərdim. Ümumiyyətlə, hazırda pandemiya mübarizədə deyə bilərik ki, yeni bir mərhələ başlayıb vaksinasiya dünya üzrə və hətta bu sahədə də artıq müəyyən ölkələr arasında ümumən gərginliyin şahidi olmaqdır. Misal üçün, elə Avropa İttifaqı ilə Böyük Britaniya arasında olan qalma-qalı biz göstərə bilərik. Sizcə bunun səbəbi nədədir? Bu səbəbi yenə də deyirəm, bu ədalətsizlikdir. Və bu sahədə hətta müttəfiqlər arasındakı münasibətlərdə olan ziddiyyətlərdir. Çünki bax, bu dediyiniz fakt özlüyündə çox narahat edici bir faktdır. Çünki Böyük Britaniya bu vaxta qədər Avropa İttifaqının üzvüydü və bu ölkələri, Avropa İttifaqı ölkələrini Böyük Britaniya ilə çox əsirli tellər bağlayır. Eyni zamanda bu ölkələr NATO-nun üzvləridir və onların arasında belə qalmaqal əlbəttə ki, bir çox suallar doğurur və biz bunu açıq mətbuatdan görürük. Məsəl üçün, mən bu yaxınlarda görmüşəm ki, Avropa İttifaqı nümayəndələri Böyük Britaniyanı ittiham edirlər ki, onların deməli, istihsal etdikləri vaksinin qeyri-ədalətli bölünməsi ilə bağlı çox ciddi proseslər gedir. Hətta o rəqəmləri də mən xatırlayıram. Bildirilmişdir ki, Böyük Britaniya vətəndaşlarının 13% artıq peyvənd alıb, Avropa İttifaqı vətəndaşları isə 2%. Və əgər belə gedərsə, Böyük Britaniya əhalinin 75%-ni deməli, iyul ayına qədər vaksinla təmin edəcək, Avropa İttifaqı isə oktyabr ayına qədər. Yəni, bu çox düşündürücü bir açıqlamalardır və hətta ondan sonra biz gördük ki, bəzi embargolar da qoyuldu. Bəzi istehsal sahələri bildiyiniz kimi Avropada deməli, təşkil olunub, ona görə belə bir qalmaqal yarandı. Və buna əlbəttə ki, biz gərək diqqətlə nəzər salaq. Əgər inkişaf etmiş ölkələr öz aralarında bu vaksinları ədalətli bölə bilmirlərsə və qarşılıqlı ittihamlar irəli sürürlərsə, onda başqa ölkələr nə fikirləşməlidir? Kasıb ölkələr, deməli, inkişafda olan ölkələrin vətəndaşları, bəs onlara kim köməkliyi göstərəcək? Bu haqda düşünülmür. Mən bugünə qədər eşitməmişəm. İnkişaf etmiş bir çox ölkələrin liderlərindən bax, bu çağırışları mən eşitməmişəm. Ona görə biz qoşulma hərəkatının sədri olaraq və öz bəyanatlarımıza sadiq olaraq artıq dünya arenasında bu məsələni qaldırırıq. Mən sədriliyi üzərimə götürərkən demişdim ki, Azərbaycan beynəlxalq hüququ və ədaləti müdafiə edəcək
bütün üz ülkelerin maraqlarını müdafiə edəcək və biz bunu edirik. Və bu iki zirvə görüşünün və bir xüsusi sessiyanın keçirilməsi onu göstərir ki, biz bu sahədə də məsuliyyətli ölkə kimi özümüzü aparırıq və bundan sonra da öz səsimizi daim ucaldacağıq. Çünki istisna edilmir ki, bundan sonra vaksinlar uğrunda mübarizə daha da kəskinləşəcək və bu çox faciəvi fəsadlara gətirib çıxara bilər. Şəhəfizə, icazənizlə vaksinlənmə prosesinin Azərbaycana aid olan hissəsinə qayıdaq. Siz çıxışınızın əvvəlində artıq qeyd elədiniz ölkəmizdə bu prosesə başlanılıb. Görülən işləri necə qiymətləndirirsiniz? Mən müsbət qiymətləndirirəm, çünki Azərbaycan Cənubi Qafqazda ilk olaraq artıq vaksinasiya işlərinə start verdi. Eyni zamanda yerləşdiyimiz bölgədə Azərbaycan birincilər sırasındadır. Bunun nəticəsidir ki, pandemiyanın ilk günlərindən işlər düzgün qurulmuşdur. Bütün lazım addımlar atılmışdır. Beynəlxalq təşkilatlarla təmaslar qurulmuşdur. Biz COVAX təşəbbüsünün üzvüyük və COVAX həddi ilə müxtəlif vaksinləri ölkəmizə gətirəcəyik. Eyni zamanda biz bir neçə şirkətlə vaksinlərin ölkəmizə gətirilməsi ilə bağlı müqavilələr bağlamışıq. Amma onların bəzilərinin indi icrası yubanır. Yəqin ki, dediyim bu səbəblərə görə. Eyni zamanda biz artıq 4 milyon doz vaksin sifariş eləmişik və onların artıq Azərbaycana gəlməsi təmin edilib. Çin istehsalı olan vaksinlər və yanvarın 18-dən başlayaraq Azərbaycanda vaksinasiya başlamışdır. Müqayisə üçün deyə bilərəm ki, Avropa İttifaqında bu keçən ilin dekabrın 18-də başlamışdır. Yəni bir aydan sonra artıq Azərbaycan vətəndaşları bu vaksinləri alırlar, peyvənd olunurlar. Əlbəttə ki, bu sahədə də vaksinasiya sahəsində də bizim səmərəli işimizin təzahürüdür. Onu da bildirməliyəm ki, indiki şəraitdə xüsusilə zəngin ölkələr arasındakı olan bu ixtilaflar onlar istehsalçılara da mənfi təsir göstərir. Bir çox ölkələrin vətəndaşlarını bu vaksinlardan məhrum edir. Və ondan başqa bu dünyada da ölkələr arasındakı inamsızlığı da alovlandırır. İndi siz Avropa İttifaqı ilə Böyük Britaniya arasındakı qalmaqallan deməli danışdınız. Amma başqa misallar da var. Məsəl üçün yenə də açıq mətbuata istinad edərkən deyə bilərəm ki, açıq mətbuatda göstərilir ki, inkişaf etmiş ölkələr dünya əhalisinin 14%-ni təşkil edir. Halbuki inkişaf etmiş ölkələr bugünə qədər dünya vaksinlərinin 53%-ni sifariş ediblər. Yəni bu yenə də ədalətsizlik, qeyri-bərabərlik. Moderna vaksini var, Amerika istehsalı səhv etmirəmsə. Moderna vaksininin 98%-ni zəngin ölkələr sifariş ediblər. Pfizer Avropa istehsalı vaksinidir. Pfizer vaksininin 96%-ni zəngin ölkələr sifariş edirlər. Yaxşı, bəs kasıb ölkələrin vətəndaşları nə etməlidirlər? Xəstələnməlidirlər. Və onlar xəstələnəndə onların ölmə ehtimalı daha böyükdür. Çünki o ölkələrdə səhiyyə sistemi müqayisə edilməz dərəcədə geridə qalıb inkişaf etmiş ölkələrdə. Ona görə bax, bu məsələlər haqqında biz danışmalıyıq, bunu gizlətməməliyik. Ancaq bu məlumat açıq mətbuatda gedir, sanki ondan sonra unudulur, çünki sərf eləmir. Dünya mediasına rəhbərlik edən qurumlara sərf eləmir. Çünki bu, o aktyorların sözlərinin əməlləri ilə böyük fərqini göstərir. Bir misal da gətirə bilərəm. Bu yaxınlarda verilən məlumata görə Kanada 154 milyon əhali üçün vaksinlər sifariş edib. Kanadanın əhalisi 38 milyondur. Yəni bu ölkə, bu ölkənin hökuməti
hansı ki vətən müharibəsi zamanı sırf erməni pərəst mövqe sərgiləyirdi, işğalçıları dəstəkləyirdi, bizim haqq işimizə kölgə salmaq istəyirdi və hətta Bayraktar pilotsuz uçuş aparatlarının kameralarını Türkiye deməli ixrac edilməsilə bağlı embargo qoymuşdu tamamilə əsassız. Həmən bu erməni pərəst ölkə 154 milyon vaksin sifariş eləyir, onun pulunu verir. Öz əhalisinin sayı 38 milyondur. Yəni 4 dəfə çox. Deməli 120 milyona bu vaksin çatmayacaq. Onlar almayacaklar, onlar hastalanacaklar, ölecekler, onların vecine döver. Onlar ancak egoist böyle hislere kapılarak öz maraqlarını təmin etmək istəyirlər. Belə olan halda hansı demokratiyadan söhbət gedə bilər, hansı ədalətdən, mərhəmətdən, insan haqlarından söhbət gedə bilər. Deməli, kasıb ölkələrin insanların haqları tapdalanır, onların səhəti, sağlamlığı risk altına düşür. Ama zengin ülkeler öz maraqlarını artıqlamasıyla o maraqların 4-5 mislini təmin edilir. Ve bu sadece olarak bu hastalığıyla bağlı olan mesele değil. Bunun çok derin kökleri var. Ve bu tesadüfü değil. Çünkü bu derin kökler müstemlekeçilik dövrüne bizi aparır. Ama öyle bir ki, neo müstəmləkəçilik dövrünü biz qeyri-rəsmi müşahidə edirik, yaxud da ki, elan edilməmiş müstəmləkəçilik, bunun başka adı yoxdur. Böyle olan halda bu ölkələrin mənəvi haqqı var mı? Kiməsə nəsə desin, kimisə nə desə itham eləsin. Bu egoizmdir, vicdansızlıqdır və Azərbaycan qoşulmama hərəkatına sədrilik edən ölkə burada sessiz kalmır ve kalmayacak. Ve bugün bu imkandan istifade ederek koşulmama hərəkatının üzülərinə de mən çağırış edirəm ki, onlar da bizim sesimize koşulsunlar ve biz bu məsələni beynəlxalq kürsülərdə, BMT kürsüsündə kaldırmalıyıq. Ümumdünya Səhiyyə Təşkilatına müraciət etməliyik. Şirkətlərə müraciət etməliyik. Zəngin ölkələrə müraciət etməliyik ki, bu ölkələr bu praktikadan əl çəksinlər. Bu ədalətsizlikdir. Buna göz yummaq olmaz. Bunun üstünü örtmək olmaz. Bu barədə Azərbaycan BMT-dən sonra ikinci böyük təsisatın lideri kimi öz sözünü bundan sonra da deyəcək. Siz vətən müharibəsi məsələsinə toxundunuz. Elə növbəti sualım cazənizlə erməni işğalından azad olunan torpaqlarla bağlı olacaq. Həm də ərazilərə bir neçə dəfə artıq səfər etmişsiniz və təəssüratlarınızı bir daha eşitmək istəyərdik. Təəssüratlar əlbəttə ki, hər bir Azərbaycan vətəndaşı hansı hisslər keçirir, mən də o hissləri keçirirəm. Bəlkə daha çox, çünki mən artıq əyani şəkildə o torpaqlarda olmuşam. İndi vaxt aşırı televiziya reportajlarında o dağılmış, viran qoyulmuş ərazilər göstərilir. Amma əlbəttə ki, onu əyni şəkildə görəndə mənzərə tam başqadır. Bu bir də onu göstərir ki, hansı bəlaya qarşı biz mübarizə aparmış. Və bugün bizim haqlı davamıza kölgə salmaq istəyən erməni pərəst, anti-Azərbaycan, islamofob dairələr bunu bilməlidirlər ki, mənfur Ermənistan bizim torpaqlarımızı zəbt edərək, işğal edərək bütün infrastrukturu dağıdıb. Mən Ağdam, Füzuli, Cəbrayıl, Qubadlı, Zəngilan rayonlarında, Şuşa şəhərində olmuşam. Ağdam şəhəri tamamilə dağıdılıb. Bir dənə də salamat bina yoxdur, bir yarı dağılmış məscid qalıb, onu da ermənilər təhkir ediblər. Füzuli şəhərində bir dənə də bina yoxdur, 3-4 mərtəbəli hərbi hissənin binasıdır. Cəbrayıl şəhərində, şəhərin girəcəyində bir hərbi hissə var, şəhər yoxdur. Qubadlı və Zəngilanda bir neçə ev sadəcə olaraq qalıbdır, öz də yarı dağılmış vəziyyətdə. O evlərdən də onlar polis şöbəsi kimi, deməli, hərbi baza kimi
istifade edirlər. Yol boyunca bir dənə də salamat bina kəndlərdə yoxdur. Kəndlərin bütün binaları dağıdılıb, talan edilib və bu mənzərə indi bütün dünyaya təqdim edilir və təqdim edilməlidir. Uzun illər Ermənistan rəhbərliyi və onun havadarları bunu gizlədirdilər. Sanki belə bir şey yoxdur və o bölgələrdə olan beynəlxalq təşkilatların nümayəndələri də bunun üstünü örtürdülər. Və bu talançılıq, bu vəhşilik, bu düşmənçilik bütün dünyanın diqqətini cəlb etməlidir. Və məhz buna görə biz ora jurnalistləri dəvət edirik, diplomatik korpusun nümayəndələrini daha da böyük sayda dəvət etməliyik ki, hər kəs görsün. Biz təkcə öz ərazi bütövlüyümüzü bərpa etməmişik. Biz erməni faşizmini məhv eləmişik. Erməni vəkiliyini məhv eləmişik. Biz bölgəmizi bu faşist ideologiyasından tam xilas etməsək də onun böyük hissəsini məhv eləmişik. Və buna görə bizim şanlı qələbəmiz bölgə üçün, dünya üçün çox böyük əhmiyyət daşıyır. Mən özümə sual verirdim ki, nə üçün onlar bunu ediblər? Və sözün düzü suala cavab tapa bilmirəm. Bugünə qədər də. Bir səbəb ondan ibarətdir ki, onlar hesab edirlər ki, belə olarsa, bütün evlər yerlə yeksən edilərsə, azərbaycanlılar o torpaqlara qayıtmayacaqlar. Çünki onlar hesab etmirdilər ki, biz o faciədən sonra ayağa dura bilərik, möhkəmlənə bilərik. Zəngin təbii ehtiyatlarımızdan səmərəli şəkildə istifadə edib ölkəmizi inkişaf etdirə bilərik. Bu torpaqları, əraziləri bərpa edə bilərik. Onlar hesab edirlər ki, heç və biz ora qayıtmayacaq. Bu birinci səbəb. İkinci səbəb, bəlkə də birinci səbəb, onların ürəyində bizə qarşı olan düşmənçilik. Biz bunu Sovet dövründə bilmirdik, hiss eləmirdik. İndi mən o illəri yaxşı xatırlayıram. Azərbaycanda minlərlə erməni yaşayırdı. Bizim onlara münasibətimiz çox müsbət idi. Onlar da özlərini burada cəmiyyətin necə normal üzvləri kimi aparırdılar. Heç bir yəni, ədavətdən, düşmənçilikdən söhbət gedə bilmirdi. Bəs nətər oldu ki, 92-93-cü illərdə onlar bizə qarşı bu qədər qəddarlıq göstərdilər. Xocalı soyqırımı, digər deməli günahsız insanların öldürülməsi ilə nəticələnən onların hərbi əməliyyatları, dinç əhaliyə qarşı bu qədər qəddarlıq. Deməli, bunların ürəyində bu düşmənçilik toxumları həmişə var idi. Özü də o vaxt Azərbaycan, indi bugün Azərbaycan onların belini qırıb, onların başını əzib, onların ordusunu məhv edib, onların ideologiyasını məhv edib, onların deməli, yetişdirdikləri illər boyunca, 10 illiklər boyunca deməli, bu ideoloji əsaslarını məhv edib. Və bugün onlar əlbəttə ki, aydın məsələdir, onların bizə münasibəti nədir? Və o vaxt nə pisliyi biz eləmişdik? Heç bir pisliyi eləməmişdik. Bülbülün, Natavanın, Üzeyir Hacıbəlinin büstlərini gülləbaran etməklə qəri adamın ürəyində nə qədər nifrət olsun, nə qədər düşmənçilik olsun, özü kimə? O xalqa ki, sənə burada yer verib, sən burada yuva salmışsan, sən üçün yad olan torpaqda, Qarabağda köçürülmüsən, Anadolu'dan, İrandan köçürülmüsən, gəlmişsən, sənə burada qucaq açıb Azərbaycan xalqı, çörək verib. Sən bu çox sağ ol əvəzinə 92-93-cü illərdə bütün binaları dağıdırsan, məscidləri dağıdırsan, təhqir edirsən. Bu kadrlar var internetdə, o hərbi cinayətkar və bu dəfə Qarabağ müharibəsində Qarabağa gəlmiş və siçan kimi oradan qaçmış Kaçaryan Ağdam məscidinin önündə dayanıb və Ağdam məscidinin divarının üzərində təhqiramiz ifadələr. Bax, budur o. Bu pislərlə yaşayıb. Və biz onların belini qırdıq.
onları biz məhv elədik. Hesab edirəm ki, müasir dünya ikinci belə vəhşilik görməmişdir. Əli yalın insanları yandırıblar, öldürüblər, uşaqları yandırıblar. Bütün binaları, məscidlərimizi dağıdıblar. Erməni faşizmi ən qəddar, ən təhlükəli, ən mənfur, ən çirkin ideologiyadır və biz bu ideologiyanı məhv etdik. Və hesab edirəm ki, illər keçdikcə bizim bu tarixi xidmətlər daha da dolğun şəkildə dərk ediləcək dünya tərəfindən və o cümlədən erməni xalqı vaxt keçəcək, bizə minnətdar olacaq ki, biz onları bu bəladan xilas etmək istədik və ümid edirəm ki, onlar xilas olunacaqlar. Əks təqdirdə o Ermənistan dövlətinin yəni dövlət kimi gələcəyi çox böyük şübhə altında olacaq. Cənab Prezident, mətbuatda gedən bir məlumatda deyilir ki, Mərkəzi Bankın sədri Şuşada təmsil etdiyi qurumun nümayəndəliyinin açılacağını bildirir və bu məsələyə də münasibətinizi öyrənmək istəyərdik. Mənim münasibətim buna mənfidir. Özür mən deyim nəyə görə? Birincisi, bu öz başınalıqdır. Belə açıqlama veriləndə mütləq rəhbərliklə gərək məsləhətləşmə aparılsın. Azad edilmiş torpaqların bərpası ilə bağlı mənim tərəfimdən bir çox önəmli qərarlar qəbul edilib. Deməli, qərargah yaradılıb. Qərargaha Prezident Administrasiyasının rəhbəri rəhbərliyi edir. Və mən demişdim ki, bütün təkliflər, bütün təşəbbüslər ora göndərilməlidir. Çünki biz kim necə istəyir o torpaqları, əraziləri bərpa edə bilmərik. Biri filial açmaq istəyir, biri nə bilim başqa qurum açmaq istəyir. Bu yol verilməzdi və qəbul edilməzdi. Ona görə burada subordinasiya olmalıdır. Ucuz populyarlıq qazanmaq üçün, yaxud da ki, özü üçün hansısa bir ofis, yeni ofis yaratmaq üçün belə açıqlamaların verilməsi tamamilə qəbul edilməzdir və buna son qoyulmalıdır. İkincisi, biz bütün işləri ardıcıllıqla edirik və mən bu ardıcıllıq haqqında dəfələrlə demişəm Azərbaycan xalqına, hansı işləri biz görəcəyik ki, insanlar da bilsinlər, ilk növbədə keçmiş köçkünlər, nə vaxt onlar qayıda bilərlər o torpaqlara. Birinci, minalardan təmizləmə. Bu, böyük bir prosesdir. Ermənilər bizə mina sahələrini, xəritələrini vermirlər. Ona görə indi partlayışlar da tez-tez olur. Biz indi mina təmizləmə agentliyini yenidən formalaşdırırıq və onun fəaliyyəti daha səmərəli olacaq. Ancaq bu, müəyyən vaxt aparacaq. Mina təmizləmə ilə əlaqədar işlər, əlbəttə ki, başa çatmalıdır. Ondan sonra deməli, ziyanın qiymətləndirilməsi. Biz əgər ziyanın qiymətləndirilməsini etməsək, sabah biz təzminat davasında da uğur qazana bilmərik. Ona görə ilk növbədə yerli qurumlar, bütün dağılmış evlərin pasportlaşdırılması aparılmalıdır. Video, foto çəkilişlər, dron çəkilişləri, protokollaşma, hər bir binanın, hər kənddə yerləşən binanın, hər şəhərdə yerləşən binanın öz pasportu olmalıdır. Bu məlumatı biz verəcəyik cəlb edilmiş beynəlxalq şirkətlərə. Onlar özləri tədqiqat aparacaqlar, özləri monitoring missiyaları həyata keçirəcəklər və onlar bizə Ermənistana qarşı açılacaq təzminat davasında köməklik göstərəcəklər. Yəni bu ardıcıllıq budur. Bu işlər görüləndən sonra infrastruktur layihələri icra edilməlidir. Axı, infrastruktur olmasa, orada insan necə yaşaya bilər? Su yox, işıq yox, yol yox, yoxdur. Necə yaşaya bilər? Ondan sonra evlər tikilməlidir. Mən artıq göstəriş vermişəm, artıq bizim qurumlar işləyirlər. Bütün şəhərlərin baş planları hazırlanır. Öyə də elə-belə yox. Ağıllı şəhər konsepsiyası, ağıllı kənd konsepsiyası bu zaman tələbidir. Eyni zamanda hər şey planlı şəkildə olmalıdır. Yoxsa biri oradan duracaq, deyəcək ki, mən burada bunu tikəcəm. Biri oradan duracaq ki, mən burada... Kimsən sən?
Sen ged öz işinle məşğul ol. Yenə də deyirəm, ucuz populyarlıq dalınca qaçanların axırı pis olur. Bir. İkincisi, qayda qanun var ölkədə. Heç kim öz başınalıq edə bilməz. Əgər kimsə unudub, biz onu yadına salarıq. Və təkcə bu işlərlə, əlbəttə ki, məsələ bitməyəcək. Sosial obyektlər də tikilməlidir. Evlərin tikintisi ilə paralel olaraq sosial obyektlər, xəstəxanalar, məktəblər, mədəniyyət ocaqları, idman qurğuları. Yoxsa əgər biz indi gedib haradasa, necə deyərlər, məktəb tiksək, ya xəstəxana tiksək, amma kim orada gedəcək? Orada adam yoxdur. Şuşa şəhərinə gəldikdə, Şuşa şəhəri mənim tərəfimdən ölkəmizin mədəniyyət paytaxtı elan edilib. Bunu hər kəs bilir və bu qərar yüksək qiymətləndirilib. Şuşa nəinki Azərbaycanın, bölgənin, bəlkə də dünyanın mədəniyyət paytaxtlarından birinə çevriləcəkdir. Şuşada çox zəngin mədəni həyat olmalıdır. Şuşada yaşayacaq bizim soydaşlarımız da onlar bütün işlər görüləndən sonra ora qayıtmalıdır. Şuşa demək olar ki, dağılıb. Bütün binalar dağılıb. Bir keçmiş raykom binası qalıb, harada ki, mənfur xunta özü üçün yuva salmışdı. Bir də xunta başçısının villası və bir-iki də cinayətkar, rüşvətxor erməni məmurunun villası. Başqa orada bina yoxdur. Bir də xruşovkalar, hansılar ki, çoxdan öz ömrünü bitiriblər, orada da 2000 erməni yaşayırdı. İndi Mərkəzi Bank insanlara xidmət göstərir ki, orada filial açsın. Kimin üçün filial açacaq? Özü üçün. Ki, gedib orada otursun, yaxud da ki, gedəndə bunun bir iqamətgahı olsun, şəraiti olsun, ora bir pullar xərclənsin və insanların buna hansı xeyri dəyəcək? Heç bir. Və təkcə bu deyil. Digər qurumlarda indi mənə müraciət etmişlər. Onların hər halda ağlı çatıb mənə müraciət etməyə və mən onlara dedim ki, gedin, oturun yerinizdə. Onların da mən deyə bilərəm, sadalaya bilərəm, qoy Azərbaycan vətəndaşları bilsinlər. Azərafta yol, onun rəhbəri mənə müraciət edib ki, icazə verin, Şuşada Azərbaycan Azər Avtoyol deməli, qurumunun regional mərkəzini açaq. Nə üçün? Yol çəkmək lazımdır. Get, yol çək. Ödəyiş hesabına heç kim yol çəkmir. Dövlət büdcə ayırır. Şuşada Azər Avtoyolun regional mərkəzinin nə işi var? Yenə də özü üçün şərait yaratsın. Geçsin, o torpağı zəbt eləsin, özü üçün iqamətgah tikdirsin, onu xəsara alın, bir qaravulçu qoysun və bəli, ora gedəndə otursun orada belə təbiəti, necə deyirlər, seyr eləsin. Azal, onun da rəhbəri mənə müraciət etmişdir ki, Azalın hansısa qurumunu Şuşada yaratmaq istəyirlər. Bu, prinsipcə, absurddur. Ona da lazım sözləri demişim ki, dedim ki, yedə otur yerində. Ondan sonra Dövlət Gömrük Komitəsi Şuşada Qarabağ regional mərkəzinin yaradılması ilə bağlı müraciət edib. Şuşada sərhəd var ki, gömrüyün regional mərkəzi olsun. Və belə, bilirsiniz, ziyanlı fikirlər bu adamların beyninə gəlir və onlar da bunu tələffüz edirlər. Və elə siyahı davam edir elə. Fövqəladə Hallar Nazirliyi. Mənə nazir müraciət edib ki, icazə verin, orada biz Fövqəladə Hallar Nazirliyinin Qarabağ regional mərkəzini yaradaq Şuşa şəhərində. Yenə də eyni məqsədlə. Yenə də torpaq, hələ ki orada indi heç kim yoxdur. Yenə də hasar, yenə də nə bilim, tikanlı məftil. İqamətgah, dövlət sərhəd xidməti. Bu təklifi indi desəm, yəqin ki, mənim kimi indi Azərbaycan xalqı da güləcək. Mənə zəng edib deyir xidmətin rəisi ki, icazə verin, biz sərhəd xidmətinin Şuşa zastavasını yaradaq. Demək ki, Şuşada sərhəd var.
Deyin de mənə Şuşada sərhəd var yoxsa yox? Deyir yoxdur. Deyir bir nəzas da yaradırsan. O boyda indi sərhədimiz indi bizim yaranır. Ta şimaldan canıba qədər. Kəlbəcərdən Cəbrayla qədər. Ermənistanla sərhəd. Cəbrayıl rayonunda İranla sərhəd. Gid orada yarat da. Şurada nə işin var sənin? Yenə də gəlim, oturum, yerləşim, iqamətgə qurum. Hamısı da dövlət hesabına. Hamısı da dövlət hesabına. Və burada mənim burada bir rezidensim olsun. Və mən bəzən bu şeyləri demirəm vətəndaşlara ki, vətəndaşları irgəndirməyim. Bağışlayın sözümə görə, ifadəmə görə. Amma da mənim də artıq səbrim tükənir. Və deyirəm ki, vətəndaşlar da bilsinlər, bu məmurlar da bilsinlər, məmurlar öz yerini, yerlərini bilsinlər, öz işləri ilə məşğul olsunlar. Bir də mən Şuşanı mədəniyyət paytaxtı elan eləmişəm, məmurlar paytaxtı elan eləməmişəm. Ona görə hərə otursun yerində, öz işi ilə məşğul olsun, məni də əsəbləşdirməsin. Şuşanın ərazisinin ölçüsü 300 hektardır. Mən qoymamışam ki, bir dənə də daş-daşda qoyulsun. Çünki birinci təhlil aparmalıyıq. Ondan sonra o tarixi binaları bərpa etməliyik. Necə bərpa etməliyik? Bunu mən də deyə bilmərəm. Mütəxəssislər deməlidir, biz indi cəlb eləmişik. Məsəl üçün, Xurşud Banu Nəbdavanın sarayı necə bərpa edilməlidir? Çünki onun bir divarı var, qalan deməli, divarlar uçub. Hansı formada o bərpa edilməlidir? Onu yenidən mi, eyni stildə o qalan, o uçan hissəsi tikilməlidir? Yaxud da ki, elə formada tikilməlidir ki, ora gələn görsün ki, bax, bu buradan dağılıb, oradan sökülür. Bu suala mənim cavabım yoxdur, çünki mən mütəxəssis deyiləm. Və indi müxtəlif indi şirkətlər, yerli, xarici şirkətlər məşğul olurlar artıq bu işlərlə. Şuşada biz ancaq və ancaq tarixi binaları bərpa etməliyik. Mən belə hesab edirəm. Ondan sonra xruşşovkalarla bağlı indi qabaqlamaq istəmirəm, amma mənim fikrim var ki, onların bir çoxu oradan yığışdırılmalıdır. Onların yerində yəqin ki, müasir 4-5 mərtəbəli yaşayış binaları tikilməlidir. Ancaq bunu yenə də mən sadəcə olaraq öz fikirlərimi bölüşürəm. Amma necə olacaq? Onu mütəxəssislər deyəcək. Memarlar, tarixçilər, Şuşalılar özləri. Onlar necə bu şəhəri görmək istəyirlər? Çünki bu onların şəhəridir. Yoxsa bütün bu işlər kənarda qala-qala biri durur ki, mən filial açıram, biri deyir ki, mən zastav açıram, biri deyir ki, mən fövqəldə hallar açıram. Vallah adam söz tapmır. Mən söz tapmışam. Onlara elə söz demişəm ki, onlar o sözü unutmayacaqlar. Azərbaycan vətəndaşlarına da deyirəm və bərpa işləri ilə bağlı görüləcək işlərdə mütləq ictimai nəzarət olmalıdır. Olmasa, bax, bilin, yenə də eybəcər binalar tikiləcək, torpaqlar zəbt ediləcək, hərə özü üçün bir obyekt tikəcək. Mən bir məsələ də demək istəyirəm ki, mən de müvəqqəti idarə etmə strukturu yaratmışam. Nəyə görə? Çünki mən görürəm, bilirəm. Artıq gözlər dikilib ora. İndi ora elə bir ki, hücum gözləndir. Zəbt etmə hücumu. O torpaq mənim, o torpaq sənin, oranı mənə, buranı sənə. Mən bunların hamısını cəzalandıracağım. Hamısını. Yəni necə lazımdır. Otursun, hərə öz yerində, öz işi ilə məşğul olsun. Bütün torpaqlar planlı şəkildə bərpa ediləcək. Orada insanlar üçün şərait yaradılacaq. Elə şərait ki, dünya üçün nümunə olacaq. Heç bir qanunsuz hərəkət ola bilməz. Heç bir torpaq, deməli, zəbt ola bilməz. Hər şey planlı şəkildə və əsaslı şəkildə. Mən əminəm ki, buna biz nail olacaq. Biz hamımız istəyirik ki, tezliklə dağıdılmış şəhərlər bərpa edilsin, amma eyni zamanda elə olsun ki, bu ora qayıdacaq insanların rahatlığını təmin etsin
ve müasir güclü Azerbaycan'ın gücünü bütün dünyaya göstersin. Can Prezident, ayırdığımız vaxtınıza göre bir daha minnettarım. Sağ olun. Sağ olun.